Statistikaya görə ölkəmizdə su ötürən kanalların 70%-i torpaqdandır. Sudan səmərəli istifadə etmək üçün həmin kanallarda betonlanma işləri aparılır. Proses ölkə üzrə mərhələli şəkildə icra edilir. Ölkəmizdə su kanalların 70%-dən çoxu torpaq məcralıdır. Belə kanalların su ötürücülük qabiliyyəti çox aşağıdır. Üstəlik bu kanallardan istifadə zamanı su itkiləri yaşanır. Bu səbəbdən belə kanallar betonlaşdırılır. Respublika üzrə 20 ədəd suvarma kanalında torpaq məcralı kanalların beton üzlüyə alınması işləri nəzərdə tutulub. 1 ədəd Bəhrəmtəpə hidroqovşağında təmir bərpa işləri və 1 ədəd də kollektor drenaj şəbəkəsinin, Mil Qarabağ kollektorunun yenidən qurulması nəzərdə tutulmuş. Hazırda İmişli rayonunda yerləşən Boztəpə kanalında və Qızılar kanalında betonlama işləri davam etdirilir. Çalışırıq ki, intensiv suvarma mövsümünə qədər bu işlərin başa çatdırılsın. Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin şöbə müdürünün müavini Qulu Kərimov deyir ki, kanallarda betonlanma işlərinin 2026-cı ilə kimi başa çatdırılması nəzərdə tutulub. Və digər kanallarda da onların beton üzlüyə alınması üçün texniki iqtisadi əsaslandırılması aparılıb, bir neçə variantda nəzərdən keçirilib və yekun sənədlər hazırlandıqdan sonra onların da təmir bərpası həyata keçiriləcəkdir ki, mütəmadi olaraq davam etdirilir və əsaslı təmir xərclərinə ayrılmış vəsait hesabına da idarələrimiz tərəfindən torpaq məcralı kanalların beton üzlüyə alınması işləri hər il olduğu kimi bu ildə də yerinə yetirilir. Şöbə müdürü əlavə edib ki, 2003-cü ildən bugünə dək 4,7 min kilometr uzunluğunda suvarma kanalı tikilib və ya təmir bərpa edilib. Proses hələ də davam etdirilir. Hazırda Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin balansında 52 min kilometrdən artıq suvarma kanalı, 32 min kilometrdən artıq kollektor drenaj şəbəkəsi, 15 ədəd hidroqovşaq, 46 ədəd magistral kanal var. Mehriban Əhmədova, Şahin Ağayev, Xəzər Xəbər.